Salam dostlar, hər vaxtınız xeyir olsun. Sizləri salamlayıram və canlıda olan hər kəsə öz minnətdarımı bildirirəm və xahişim hər birinizdən budur ki, bəyənəsiniz və ictimailəşməsi üçün, daha çox insanın görməsi üçün müxtəlif qruplarda paylaşasınız və rəylərdə də, kommentlərdə də xahiş edirəm ki, fəal olaq. Deməli, mən sıra günlərdə Quba Xaçmaz Regional Təhsil İdarəsinin müdürü Pərvin Ağasiyev və Keyfiyyətə Tədrisi Nəzarət Şöbəsinin müdürü Aynur Dadaşov barədə paylaşım eləmişəm şəxsimə məxsus səhifədən və bir çox xəbər portalları, hansı ki, mən o jurnalistlərin baş redaktorlara öz minnətdarlığımı bildirirəm, var olsunlar. Həqiqətən də qərəzsiz, təmənnasız şəkildə yəni ictimai fəalları və yaxud da gördükləri qanunsuzluqları ictimailəşdirirlər. Bu da təbii ki, bizlərə dəstəkdir. Sağ olun, var olun. Çünki jurnalist qərəzsiz olmalıdır. Mətbuat işçisi qərəzsiz olmalıdır. Və ictimailəşdiriblər. Eyni zamanda da sorğu veriblər Elm və Təhsil Nazirliyinə. Səhvləmirəmsə, dünənləri onların sorğusuna cavab gəlib. Məktəbə qədər və Ümumi Təhsil üzrə Agentlikdən, hansı ki, sədri Eşqi Bağırovdur. O Eşqi Bağırov ki, təhsilimizi bərbad vəziyyətə salıb, fövqal təbii gücdür. Elm və Təhsil Nazirliyində bilirsiniz, Azərbaycan reallığı var, hansı ki, hər bir məmurun arxasında iri bir qüvvə durur. Eşqi Bağırov ümumiyyətlə kimdir? Dayısı, şəxsinə də böyük hörmət bəslədiyim Ədalət müəllimdir. Ədalət müəllim Azərbaycan Respublikasının prezident administrasiyasında siyasi partiyalar və qanunvericilik hakimiyyəti ilə şöbəsinin müdürüdür 2019-cu ildən. Və təbii ki, söz sahibidir, gücdür və buna görə də Eşqi Bağırov istifadə edərək bu kimi şeylərdən özü necə istəyir elə deyilgir. Və kadrlar var, hansı ki, onları da müdafiəsində sıxdı. Yəni, mafiya bestraşını öz işin görür. Baxmayaraq ki, prezidentimiz dəfələrlə çıxışlarında vurğulayıb bürokratik əngəl, müəmmar özbaşınalığı və s. və axır. Yəni, heçə sayırdı Eşqi Bağırov kimi məmurlar. Qaydaq mətləbə. Həmən sorğuya əsasən Oxuazın digər xəbər portal saytlarını, hansı ki, mənim səhifəmdə dəstək üçün paylaşım eləmişlər, cavab verib həmən Eşqi Bağırovun agentliyi və orada vurğulanıb ki, bəli, Aynur Dadaşova 2024-cü ildə müqavilə əsasında Quba Xaçmaz Regional Təhsil İdarəsində Keyfiyyətli Tədris Şöbəsinin müdürüdür. Əvvəla bu qanuna ziddir. Müqavilənə. Əvvəla o vəzifə qanundur ki, vakansiya çıxarılmalıdır. Vakansiya çıxarılmalıdır. Hansı ki, Dövlət İmtahan Mərkəzində müsabiqədə iştirak edənlər, keçənlər, dövlət qulluğunu qazananlar gəlib ana südü kimi haqqıda gəlib oturmalı vəzifədə. Nəinki Eşqi Bağırov öz adamını təyin eləsin. Çünki bunlar biznesi bacaran, təhsildən uzaq kəsləri götürürlər, strateji sahə olan təhsilimizə təyin edirlər və sonra da fəsadları göz qabağındadır. Bunun qaysı vaxtını almaq lazımdır. Eyni fikri mən Pərvin Ağasiyev barədə də bildirmək istəyirəm. Hansı ki, cavab veriblər ki, 2019-cu ildən Pərvin Ağasiyev dövlət qulluğunda çalışır. İndi bir çox adam bilmir bunu, mən araşdırdığım üçün bilirəm. Bu işin içində olanlar, aşağı yuxarı yaxın olan insanlar bilir ki, 2019-cu illərdə və ondan öncəki illərdə hansı ki, icra hakimiyyətlərinin səlahiyyətində idi vəzifələri təyin eləmə. Yəni, müxtəlif yollarla namizədlər seçirlər və komissiya təşkil olunurdu. Komissiyanın qərarına görə kimsə seçilir, gətirib təyin olunurdu ora. Hamısı ki, bu absurddur və sonradan sağ olsun, mən şəxsinə də böyük hörmətim var Məlikə xanımın, Dövlət İmtahan Mərkəzinin sədridir Məlikə Əbbaszadə. O, həmən icra hakimiyyətləri tərəfindən verilən dövlət qulluğunu tanımadı. Dedi, buyursunlar, gəlsinlər Dövlət İmtahan Mərkəzində müsabiqədən keçsinlər və ondan sonra geçsinlər, əyləşsinlər. Qanun da bunu deyir, qanunvericilik də bunu deyir. Kimsə buna mane olmur zaten. Amma çox təəssüflər olsun ki, göz yumurlar. Hansı ki, Pərvin Ağasiyev Rüfət Hacıyevin dönəmində o vəzifəyə təyin olundu. Rüfət Hacıyev korrupsiyada 2 milyon intinə içəridədir, fuqa verirlər onu. Amma əsas o mafiya bestraşın edirlər də. Öz işindədir, öz fəaliyyətindədir, qanunsuzluğa xittəyə qədərdir. Bizlər yorulmadan
hüquqi müstəvidə mübarizəmizi aparacaq təbii ki. Və Oxuaza xəbər portalına, agentlik tərəfindən, Elm və Təhsil Nazirliyi tərəfindən verilən cavab da absurddur, qərəzlidir. Çünki Azərbaycan Respublikasının qanunu var. Bizlər Mozambik və yaxud da Kenya zad deyil, orada başqa idarə üsulları var, mən bilmirəm. Bizim ölkədə qanun şahdır. Qanun şahdır. Və təbii ki, prezidentimizin istəyi tələbi də budur. Hansı qüvvələr prezidentimizin siyasətinə qarşı açıq şəkildə dolayı güc nümayiş elətdirirlər. Biz də buna imkan verməməliyik. İctimai fəallar və yaxud da əgər istəyiriksə ki, Azərbaycanımız inkişaf eləsin, mütləq və mütləq prezidentimizin arxasında birləşməli, bu qüvvələr qarşı mübarizə aparmalıyıq. Azərbaycan Respublikasının qanunu nə deyir? Mən hüquqşünas olmasam da, yəni araşdırıram və çalışıram ki, danışdıqları məntiqi izahatı olsun. Azərbaycan Respublikasının prezidentinin 2017-ci il 1480 nömrəli fərmanı var. O fərmanda açıq şəkildə göstərilir ki, şərtdir Dövlət İmtahan Mərkəzində müsabiqədən keçmək. Amma biz bunu baxdığımız zaman Quba Xaçmaz Regional Təhsil İdarəsinin müavini Pərvin Asiyev keçməyiblər. Aynur Dadaşova həmçinin ümumiyyətlə dövlət qulluğu adı filan yoxdur. Yəni heç olmazsa Pərvin Asiyev də nə yollansa da icra hakimi vasitəsilə verilib. Halbuki tanımır imtahan mərkəzi, dövlət imtahan mərkəzi bunu və sistemində də yoxdur. Sistemində də bu adamların adı yoxdur. Qanun isə deyir ki, mütləq və mütləq prezidentin sərəncamı var, 1480 nömrəli fərmanı var. O ilinə qədər dedim 2017-ci il, mən havadan danışmıram. Orada deyir ki, müsabiqə şərtdir. Amma bundan müsabiqədən keçməyib. Və qeyd eləyir. Və orada yazılır ki, regionlar belə, əgər öz kadrları varsa, 3 şəkildə müsabiqə yolu ilə, daxili müsabiqə yolu ilə, bir də ümumi müsabiqə yolu ilə öz kadrlarını müsabiqə eləyərək namizədin təyin eləyir. Və sonra da məlumat verir Dövlət İmtahan Mərkəzinə. Bu da yoxdur. Deməli, Quba Xaçmaz Regional Təhsil İdarəsi qanun deyir ki, 1 ay müddətində vakansiya çıxarılmalıdır vəzifə, 1 ay müddətində qanun deyir. Və qanun deyir ki, 3 cür müsabiqə, daxili, ümumi müsabiqə və müsabiqə yoluna namizədi imtahan elədikdən sonra məlumat verməklə Dövlət İmtahan Mərkəzinə qanunləşdirə bilər. Buna heç biri yoxdur. Siz verilən cavaba fikir verin. Oxuaza verilən rəsmi cavabı. Orada da etiraf edirlər öz qanunsuzluqlarını. Orada da açıq şəkildə yazırlar. Bəli, Aynur Dadaşova müqavilə 2024-də işə götürülüb. Abalam, nə müqavilə ilə? Siz nə danışırsınız? O vəzifə 1 ay müddətinə vakansiya çıxarılmalıdır. Qanun bunu deyir. Prezidentin 1480 nömrəli sərəncamı var 2017-ci il tarixdə imzalanan. Bax, acınacaqlı vəziyyət budur. Kim necə istəyir elə də eləyir. Eşqi bağır ümumiyyətlə təhsili bərabad günə qoyub. Bizlər yorulmayacaq. Bizlər günü-gündən güclənəcək. Günü-gündən hüquqi müstəvidə öz haqqımızı, hansı ki biz buna göz yuma bilmərik. Bizim evlatlarımız, gələcəyimiz təhsil əlaqəlidir. Kim necə istəyir pul qazana bilməz, kim necə istəyir şəxsi marağına görə təhsili məhv eləyə bilməz. Aynurə Dadaşova və Pərvin Ağasiyev tutduqları vəzifə qanunsuzdur. Bu belə olmamalıdır. Aynurə Dadaşova qədər şəxsinə böyük hörmətim var. Belə tanımasam da, qohumum da deyil. Qələmşah müəllim, Xaçmaz sektor müdürü də hazırda. Bu dövlət qulluğuna keçmişdi, ona imkan vermədilər. Amma bizlər bunu digər məsələləri görənmirik. Məsələn, məktəb direktorlarına əlaqədar. Siyəzəndən götürəm. Məktəb direktorları Siyəzəndə əksər məktəblər 90% boşdur. 90% boşdur. Niyə vakansiya çıxarılmır? Niyə imtahan qanuna uyğun, qanuna müvafiq imtahandan keçənlər təyin olunmur ora? Niyə? Çünki burada başqa məsələlər var. Amma özlərinə gələndə Pərvin Ağasiyev və göz yumurlar orada oturmağına, Aynura Dadaşova göz yumurlar orada oturmağına niyə? Niyə iki tərəflidir qanunları? Benjamin Franklin gözəl bir sözü var. Qanunları hörümçək toruna bənzədir. İri həşəratlar dəlib keçir həmən toru, hörümçək torunu. Kiçik həşəratlar isə ilişib qalır həmən hörümçək. Bu belə olmamalıdır, belə olmamalıdır. Prezident dəfələrlə çıxışlarında xəbərdarlıq edib sərt şəkildə. Təhsili bərbad günə qoyublar. Bu işlərin başında Eşqi Bağırov durur. Gör necə müdafiə edir, bax sorğu verilir. Xəbər portalları vasitəsilə. Özləri də bilmədən etiraf edirlər. Müqavilən işə götürmüşük 2024-də. Çox səhv eləmişsən. Qanun deyir ki,
nə şəkildə sən götürməlisən işə. Vakansiya çıxarılmalı idi bir ay müddətində. Çıxarılmadı, təkrarçılıq olmasın. Qəsdən deyirəm dönəm ki, bu boş beyinləri yerisin və xahişim dostlar, bunu sıradan bilməyinsiniz. Bu problemlər hər bölgələrdə var, müəllimlər əziyyət çəkirlər, təhsili bərbad vəziyyətə qoyublar, müəllimi sıfır eliblər. Bu hara gedirik biz? Bunun sonu nədir? Axı, biz təəssübkeş olmalıyıq. Hər bir millətin gələcəyi onun təhsilidir. Biz imkan verməməliyik ki, 5-ci kolon fetoçular öz məqsədlərinə çatsınlar. Bizlər prezidentimizin arxasında birləşməliyik. Və xahiş edirəm məsələdə jurnalistlərdən, ictimai fəallardan, ziyalılardan mövqe bildirsinlər. Çəkinməsinlər. Bu cür dələduzlara qarşı mübarizə aparmaq, dövlətə qanunvericiliyə qarşı gəlmək deyil, tam əksidir. Bir daha deyirəm, Aynurə Dadaşova və Pərvin Ağasiyev o vəzifədə qanunsuz olaraq oturur. Burada motiv var. Mən üzümü tuturam buradan. Çox hörmətli Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli müəllimə. Çox hörmətli baş prokurorumuz, 1-ci dərəcəli ədliyyə müşaviri Kamran müəllimə. Burada motiv var, burada cinayət var. Xahiş eləyirəm ki, görməzdən gəlməyək. Mənim dediklərimi istintaq materialı kimi qəbul edin. Bu belə olmamalıdır. Bu belə olmamalıdır. Cavabda qeyd eləyir Elm və Təhsil Naziri və yaxud da Eşqi Bağırovun agentliyi ki, Pərvin Ağasiyev 2019-cu ildə dövlət qulluğuna çalışır. Hansı dövlət qulluğuna söhbət gedə bilər? Novruz Novruzov Ramiz Mehdiyev yaxınlığını yaxşı tanır. İndi Zeynal Nağdəliyevə sığınıb. Nə şəkildə komissiya təşkil olunub, verdilib ora qanunsuz şəkildə Pərvin Ağasiyevə və həmən ki, icraların o vaxt səlahiyyətində işə götürmə. Onu ki, Dövlət İmtahan Mərkəzi tanımır. Tanıması üçün gələk müsabiqədə iştirak eləsən ki, o vəzifədə oturasan. Yoxdur bunların heç biri. Bunlar hər yolla mübarizə bizə müqavimət göstərirlər. Gec olmadan Eşqi müəllim, saxlayın belə məsələləri. Başa düşdük də, mənim şəxsən sizin dayınıza ədalət müəllimə bir hörmətim var. Və hesab edirəm ki, prezidentimizin silahdaşıdır. Amma sizin əməlləriniz prezidentimizin siyasətinə qarşı gəlir. Ədalət Vəliyev, Ədalət müəllim. Azərbaycan Respublikası prezident administrasiyasında siyasi partiyalar və qanunvericilik hakimiyyəti üzrə şöbənin rəisidir 2019-cu ildən. Axı, bu belə olmamalıdır, bu belə olmamalıdır. Hər bir məmur öz yaxınına povod verməlidir, şərait yaratmalıdır ki, get dağıt. Hansı sahəni bunları verirlər, bərbad günü qoyurlar sahəni. Bəli, Ofeliya xanım, çox sağ olun, siz də fəalsınız, həmişə fikir bildirirsiniz. Minnətdaram sizə, çox sağ olun. Bizə mənim ürəyim yanır, mənim hər birimizin evladları təhsil alır. Bu hara gedəcək? Bunun fəsadları artıq göz qabağındadır. Bunun fəsadları artıq göz qabağındadır. Bu dayandırılmalıdır. Bu dayandırılmalıdır. İndi bu yaxınlarda izləyir gələ. Məlumatlar gəlir məktəblərdən, hansısa şirkətlər tender odur. O bilirsiniz də qidana bağlı orada bizim şagirdlərə məktəblərdə qulluq göstərən kantinlər var. Götürürlər vaxtını 3-5 gün qalmış İranın heç bilinmir keyfiyyəti də, tərkibi də şirniyyatlarını, keyfiyyətsiz qidalarını satırlar baha qiymətə. Halbuki çox ucuzdur da. Həddən ziyadə qiymətə kimsə nəzarət eləmir tənzimlənməsinə. Vaxtı keçmiş malları satırlar. Qoymurlar da ki, başqa adam gəlsin, başqa şey satsın orada. Daha ucuz, xidmət isə daha yüksək səviyyədə göstərsin. Mafiyadır, mafiya. Qruplaşma. Yığışdırın bunları Quba Xaçmaz Regional Təhsil İdarəsi. Mən burada özümü tuturam və minnətdarım bilirəm Cəlal müəllimə, Seven Times'ın baş redaktoruna. O məsələlər götürüb nəzarətinə. Bizə dəstək verəcək ona hər mənada təbii ki. Çünki burada qidalar və gələcəyimiz olan fidanlar, şagirdlərimiz göz yuma bilmərik buna ki, kimsə pul qazansın deyə biznesmendilər hamısı. Təhsildən anlayışı olmayan biznesmenlər. Doluşublar təhsilə. Misir müəllimlər təhsil batdı. Misir müəllim gedəndən sonra Mərdanov təhsil batdı, yoxdur. Emin müəllimlə görüşdə məruzə eləm xüsusatları ərzəmi verirəm. Oldu, yaxşı deyir. Hələ də Pərvin Ağasiyev oradadır. Aynur Dadaşov oradadır. Belə şey olar. Bizlər axın yenə də hər yerdə qarşımıza çıxacaq. Hər yerdə bizlər sizin qarşınıza çıxacaq və sözümüzü deyəcək.
İlhamə xanım var, o Xızı Abşeron Regional Təhsil İdarəsinin sədri. Onunla Aynura Dadaşova yaxın podruqadır. Zəng eləyir Coşqun müəllim. O da təbii ki, onun işçisi olub, səsini çıxara bilmir. Bundan artıq olmayacaq da. Onun dayısı biznesmen. Quba üzr istəyirəm, Xızı Abşeronu döndərib biznesə. Bu biri tərəfdə də Xaçmaz, Quba Xaçmaz Regional Təhsil İdarəsi vəziyyət bərbad. Pərvin Ağasiyev bərbad günə qoyub təhsil. Aynur Dadaşova bərbad vəziyyətə salıb təhsili. Rüfət Hacıyev FUKA verilir 2 milyon yintinə. Bəs sual verirəm, yaxşı, bunu axı Cəlal müəllim də, Seven Times'a bu qədər məktəb direktorları danışdı qanunsuzluqlar barədə, bu qədər insanlar zərər çəkmişlər danışdı. Hətta qaynının qaynatasının adına olan Şadmanlar. Euro 5, Euro 6, birinin 100 min qiyməti var. Milyonla dəyəri ölçülür. Adama sual verirlər, hardan bu varidat sənə? Necə oldu ki, Pərvin Ağasiyev vəzifəyə gedəndən sonra qaynata, qayın həyatı dəyişir. 180 dərəcə. Bu nə deməkdir? Yığışdırmaq lazım bu kimi şeyləri. Yığışdırmaq lazımdır. Bu canlı açmaqda məqsədim də sizinlə fikirlərimi bölüşməkdir. Xahiş edirəm, çəkinməyin, fikirlər bildirin. Bizlər nə qədərsi dövlətçiliyə xidmət eləyir. Bizlər prezidentimizin əsgərləri, buna kimsə şübhəsi olmamalıdır. Bu kimi məsələlərə mövqe bildirmək, fikir bildirmək, dövlətçilə prezidentə qarşı çıxmaq deyil, tam əksidir. Çünki prezident də dəfələrlə çıxışlarında bildirir axır ki, İctimai fəallar, ictimai qınaq şərtdir. Yazın bizə, bildirin bizə. İnşallah gücümüz birliyimizdədir. Çox sağ olun. İzlədiyinizə görə növbəti görüşlərdə görüşənədək dostlar.